Aktrisa Aidə Cəbiyeva aparıcılıq etdiyi Azərbaycan televiziyasından ayrılıb. Kanalda Telesəhər proqramının aparıcısı olan sənətçi işindən anidən getmək qərarı verib. Qeyd edək ki, bir müddət öncə Aidənin 200 minlik Instagram hesabına kiber hücum olduğu üçün bağladığı iddia edilirdi. Lakin digər iddia isə onun şəxsi həyatındakı dəyişikliyi ilə bağlı idi. Belə ki, Aidənin dostlarından uzaqlaşması, hətta nömrəsini dəyişməsi bu barədə öz söhbətləri artırmağa başlayıb. Deyilənə görə Cəbiyeva ailə qurmağa hazırlaşır. O bu səbəbdən də qapalı həyat yaşamağa üstünlük verib. Xalq artisti Mələk xanım Əyyubovanın rəssam qızı Nəzrin Nəcəfzadə Azərbaycan televiziyasında işə başlayıb. O, bugündən etibarən Teləsəhər verilişində aparıcılıq edir. Nəzrin gələn ildən etibarən işə çıxmağı planlaşdırsa da, aktrisa Aidə Cəbiyevanın qəfil proqramdan ayrılması bu prosesi sürətləndirib. Qeyd edək ki, Nəzrin Nəcəfzadə rəssamlıq fəaliyyəti ilə yanaşı influencer kimi də məşhurdur. O, bir çox brendlərlə əməkdaşlıq edir.